Üzr videolarını daha geniş təsvir etmək üçün burada 3 məsələdən daha geniş danışmaq lazımdır. Burada üzr videolarının çəkilərkən dövlət orqanlarının arqumentləri, ikincisi üzr videoların hansı hüquqların zidd olması və ya onu pozması, üçüncü tərəf isə artıq üzr videolarının özlərinin effektiv olması və spesifik olaraq üzr videolarının niyə yaranmasından danışmalıyıq. Üzrxahlıq və ya barışığın əldə olunması bir çox ölkələrin cinayət prosessual sistemlərində istifadə olunan metodlardan biridir. Üzrxahlıq ən çox cinayətin cəzasını yüngülləşdirən hal kimi, həmçinin cinayətin məsuliyyətini aradan qaldıran hal kimi də istifadə olunur. Burada əsas fərqi üzrxahlıqla barışığın əldə olunması arasında qoymalıyıq. Çünki əgər üzrxahlıq bir şəxsin öz törətdiyi əməl barədə üzr hissinin keçirilməsi nəzərdə tutursa, barışığın əldə olunması artıq cinayətkarla, cani ilə zərər çəkmiş şəxs arasında olan kommunikasiyanı nəzərdə tutur. Bu kontekstdə Azərbaycan Respublikasının Cinayət Prosessual Məcəlləsində də biz barışığın əldə olunmasını iki kontekstdə görə bilərik. Bu həm cinayətin cəzasını yüngülləşdirən hal kimi, həm cinayət məsuliyyətini aradan qaldıran hal kimi. Cinayət məsuliyyətini əlbəttə ki, hər bir halda aradan qaldırmır. Bu daha çox böyük ictimai təhlükə törətməyən cinayətlərə aiddir. Yəni ki, belə deyim, kiçik cinayətlərə aiddir. Cinayətin cəzasını yüngülləşdirən hallar isə bu artıq belə deyək, ittiham verilərkən hakimin üzərində olan bir məsuliyyətdir ki, bunu nəzərə alaraq cinayətin cəzasını yüngülləşdirsin və daha çox notarial ərizə formasında özünü göstərir ki, doğrudan da zərər çəkmiş şəxslə təqsirləndirilən şəxs bir-birləri arasında barışığı əldə olunublar. Üzr videoları kontekstinə gəldikdə bu ilk növbədə özünü vigilantizm kimi göstərirdi. Yəni bir insanların digər insanları cəzalandırmaq formasında və müəyyən bir müddət sonra artıq hüquqi mühafizə orqanlarının monopoliyasına keçdi və onlar özləri artıq üzr videoları çəkməyə başladılar. Bu daha çox özünü postsovet ölkələrində göstərməyə başladı, spesifik olaraq Rusiya Federasiyasında və bu trend artıq Azərbaycana da gəlib və Azərbaycanda da geniş vüsət alıb. Spesifik olaraq biz 2022-ci ilin əvvəllərindən danışa bilərik ki, periodik olaraq mediada üzr videoları yayımlanmağa başladı. Üzr videolarını daha geniş təsvir etmək üçün burada 3 məsələdən daha geniş danışmaq lazımdır. Burada üzr videolarının çəkilərkən dövlət orqanlarının arqumentləri, ikincisi üzr videoların hansı hüquqların zidd olması, insan hüquqlarına zidd olması və ya onu pozması, üçüncü tərəf isə artıq üzr videolarının özlərinin effektiv olması və spesifik olaraq üzr videolarının niyə yaranmasından danışmalıyıq. Dövlət orqanlarının arqumentinə gəldikdə burada 3 əsas arqument səsləndirilib. Birincisi, üzr videoları könüllü xarakter daşıyır. Buna inanmaq bir qədər çətindir. Çünki üzr videoları daha çox hüquq mühafizə orqanlarının binalarında, ofislərində çəkilir, pandemiya vaxtlarında çəkilən üzr videolarında pandemiya qaydalarına riayət edirlər. Həmin o video çəkilən videolarda o cümlədən bunu təsdiq etmək nə qədər müəyyən qədər çətin olsa da videoların özündən də müşahidə etmək olar ki, insanlar daha çox orada belə başlarını aşağı salıblar, biraz yazıq, acizanə tonda danışırlar və burada üzr videolarının könüllü xarakter daşıdığına inanmaq biraz çətindir. Dövlət orqanlarının ikinci arqumenti bundan ibarətdir ki, üzr videoları qəsdən törədilmiş cinayətləri ehtiyatsızlıqdan törədilmiş cinayətlərə çevirirlər. Bu arqument özü cinayət hüququnun fəlsəfəsinə tamamilə zidd olan bir arqumentdir. Çünki insanın bir cinayəti qəsdən və ehtiyatsızlıqdan törətməsi, yəni təqsirin forması cinayəti törədən zaman özünü bəlli edir. Yəni bir təqsirləndirilən və ya şübhəli şəxs hansı cinayəti törədirsə, onun təqsir forması bunun qəsdən və ya ehtiyatsızlıqdan olması sırf həmin cinayəti törədən anda məlum olur. Hansısa əgər üzr videosu çəkilibsə, bunu demək ki, hansısa qəsdən törədilmiş cinayət ehtiyatsızlıqdan törədilən cinayətə çevrilir. Artıq post factum olduğu təqdirdə, yəni cinayət özü baş verdiyi təqdirdə bu hadisədən sonra əgər təqsirin forması dəyişirsə, bu artıq arqument özü cinayət hüququ fəlsəfəsinə ziddir. Üçüncü arqument dövlət orqanları tərəfindən təqdim olunan üçüncü arqument bundan ibarətdir ki, üzr videoları qanunla qadağan olunmayıb, deməli qanuna müvafiqdir.
Bu arqument haqqında daha geniş mən sonra danışacağam, amma ilkin formada bunu bildirmək istərdim ki, bu özü yenə də ikinci arqument kimi cinayət hüququ fəlsəfəsinə ziddir. İkinci məsələ bundan ibarətdir ki, cinayət daha doğrusu üzv videoları hansı insan hüquq və azadlıqlarına ziddir. Burada əsas 3 insan hüquqlarından danışmaq olar. Birincisi əlbəttə ki, kobud rəftardan və ya işgəncənin qadağan olunmasıdır. Əlbəttə birbaşa demək olmaz ki, üzv videoları işgəncə ola bilər, kobud rəftar ola bilər, amma burada fiziki faktorlardan əlavə, o cümlədən də mənəvi və psixoloji faktorları nəzərə almaq lazımdır ki, üzv videoları elə bir mühitdə çəkilir ki, insanlar orada kobud rəftar görə bilərlər. Onların hansısa bir formaya salınması, məcbur edilməsi, üzv videolarının təqdim olunması insanların təqsirləndirilən və ya şübhəli şəxslərin ləyaqətini doğrudan da alçada bilər və cəmiyyət arasında onlara qarşı müəyyən pis münasibətin sərgilənməsində özündə büruzə verə bilər. Ona görə də iddia etmək olar ki, üzv videoları həqiqətən də kobud rəftar sayılır və bu insan hüquq azadlıqlarına ziddir. İkinci danışmaq istədiyim hüquq bu əlbəttə ki, qanun olmadan cəzalandırılmamaq məsələsidir və bu hüquq özündə iki məsələni ehtiva edir. Birincisi cinayət olmadığı bir əməlin cinayət olunmadığı təqdirdə ona görə cəzanın alınması. İkinci məsələ isə artıq cəza olmadığı təqdirdə insanın həmin cəza almasıdır. Bu özünü cinayət üzv videoları kontekstində necə göstərir? Bir çox üzr videoları çəkilərkən hüquq mühafizə orqanları tərəfindən orada olan bəzi əməllər nəinki inzibati xəta deyil, hətta cinayət də belə deyil. Digər bir tərəfdən üzr videoları öz əksini nə cinayət məcəlləsində, nə cinayət prosessual məcəlləsində, nə də digər qanunlarda özünün əksini tapmayıb. Ona görə də bir çox hallarda müşahidə etmək olar ki, üzr videoları hətta cinayət və ya inzibati xəta sayılmayan əməllərdə də çəkilir. O cümlədən əvvəl təkrar etdiyim kimi üzr videoları cinayət məcəlləsində mövcud deyil və cinayət məcəlləsində mövcud olmayan cəzanın tətbiq edilməsi bu artıq həqiqətən də həmin bu insan hüququna ziddir. Və bir məsələni də vurğulamaq lazımdır ki, dövlət orqanlarının göstərdiyi arqumentlərdən də biri ondan ibarətdir ki, üzr videoları qanunla qadağan edilməyib, deməli qanunla icazə veriləndir. Burada da əgər hansısa bir cinayət növünə görə cəza sistemi, cəza metodu qanunda öz əksini tapmayıbsa, bunun tətbiqi qadağandır. Və ya əgər hansısa bir cinayət əməli öz əksini qanunvericilikdə tapmayıbsa, bu əmələ görə insanın cəza verilməsi əlbəttə ki, onun hüququna ziddir. Burada üçüncü haqqında danışmaq olduğumuz hüquq əlbəttə ki, məxfilik hüququdur və ya insanın şəxsi həyatına hörmət hüququdur. Burada da mahiyyət etibarı ondan ibarətdir ki, insanın videosu çəkilir və həmin video medialarda yayılır. Bu hüquq mühafizə orqanlarının özünün rəsmi səhifələrində paylaşır, o cümlədən yerli media tərəfindən də tirajlanır. Və burada niyə şəxsi həyata hörmətdən biz danışırıq? Çünki insanın videosunun çəkilməsi onun icazəsi olmadan və ya icazəsi olduqda və onun yayımlanması onun şəxsi həyatının hörmətinə zidd ola bilər. Əlbəttə ki, danışdığımız digər iki hüquq öz mahiyyətində, belə deyək ki, təbiətində mütləqdir. Onlara müdaxilə heç bir halda icazə verilmir. Lakin şəxsi həyata hörmət hüququna gəldikdə, dövlət müdaxilə bu hüququn, belə deyək, bu hüquqdan istifadəyə, bu hüquqa malik olmaya müəyyən qədər müdaxilə edə bilər. Lakin bu müdaxilədə müəyyən çərçivələr içərisində olmalıdır. Bu çərçivələr adətən 3 faktorlu test üzərində özünü göstərir. Birincisi qanun müvafiqlik. Əvvəldə danışdığımız kimi üzr videoları qanunvericilikdə öz əksini tapmayıb, deməli qanuna müvafiq deyillər. İkincisi qanuni məqsədin güdməsi. Burada qanuni məqsəd dedikdə dövlət orqanları bu arqumentləri göstərə bilərlər ki, üzr videoları ictimai təhlükəsizliyin təmin olunması üçün edilir və bu kontekstdə müəyyən qədər bu ikinci faktora üzr videoların çəkilməsi uya bilər. Üçüncü ən vacib faktorlardan biri də ondan ibarətdir ki, müdaxilə demokratik cəmiyyətdə zəruri olmalıdır. Və demokratik cəmiyyətdə zəruri olması haqqında danışarkən biz yada salmalıyıq ki, üzr videoları bir çox hallarda heç bir inzibati xəta və ya cinayət sayılmayan əməllərə görə çəkilir. O cümlədən cinayət məcəlləsi də, inzibati xətalar məcəlləsi də öz təbiətinə görə digər cəzalar da ehtiva eləyir. Və bu digər cəzaların istifadə olunmayaraq hansısa bir əmələ görə üzr videosunun çəkilməsi demokratik cəmiyyətdə zəruri olmasını həqiqətən də şübhə altına salır. Və hansısa bir hüquqa müdaxilənin bu 3 faktorlu test üzərində
məqsədə uyğun olduğunu hesab etmək üçün gərək bu üç faktora da uysun. Biz belə hesab eləyə bilərik ki, ikinci faktor uyur, lakin təəssüf ki, birinci və üçüncü faktorlara uyğun deyil. Ona görə də belə iddia eləmək olar ki, üzr videoları həmçinin şəxsi həyata hörmət və ya məxfilik hüququnu da pozur. Burada danışma olduğumuz digər məsələlərdən də biri ondan ibarətdir ki, üzr videoları ümumiyyətlə niyə çəkilir və üzr videoları ümumiyyətlə effektivdirmi? Burada məsələ ondan ibarətdir ki, üzr videolarının çəkilməsini biz penologiya elmində istifadə olunan cəza populizmi terminindən istifadə edərək bu tendensiyanın yaranmasını izah edə bilərik. Cəza populizmi dedikdə dövlətin və ya dövlətə yaxın olan maraqlı tərəflərin hüquq mühafizə orqanlarınındır, qanunverici orqanındır və s. Bu dövlətin və maraqlı tərəflərin cəzaların ictimai rəy tərəfindən qiymətləndirilməsi üçün müəyyən mexanizmlər kimi başa düşürük. Və burada birmənalı şəkildə əlbəttə demək olmaz ki, Azərbaycan Respublikası hansısa bir cinayətin və ya cəzanın tətbiq edilməsini öyrənərkən orada ictimai rəy ona o qədər də maraqlıdır. Lakin cəza populizmi özü müəyyən qədər qarışıqlıq və xaotik situasiyanı birbaşa ehtiva edir. Yəni bu kontekstdə üzr videoların çəkilməsi, onların dövlət tərəfindən hansısa bir xaotik arqumentasiyanın qurulması, həmin o üzr videolarının əsaslandırılması üçün daha sonra üzr videolarının yayılması, onların insanlarda müəyyən çəkindirmə xarakteri daşıması, o cümlədən həmin üzr videolarına çəkilmiş insanların müəyyən qədər ləyaqətinin alçaldılmasını ehtiva etməsi, bu məsələlər üzərində ehtiva etmək olar ki, üzr videoları Azərbaycanda artıq belə deyək, yaranmış cəza populizminin içərisinə daxil ola bilər. Və burada əsas məsələ də ondan ibarətdir ki, ümumiyyətlə üzr videoları nə qədər effektivdir? Effektiv olması üçün biz əlbəttə həm Azərbaycan Respublikasının Cinayət Prosessual Məcəlləsində, həm Cinayət Məcəlləsində, həm də ümumi olaraq hüquq fəlsəfəsindən irəli gələrək cəzanın hansı məqsədlərə nail olmasını yoxlamalıyıq. Adətən cəza sosial ədalətin bərpası, təqsirləndirilən şəxsin islah edilməsi və bu kimi məqsədlərə nail olmasını göstərir. Burada üzr videolarını biz belə deyək, cəzaların məqsədə uyğunluğu kontekstində ölçərkən burada müəyyən qədər suallar yaranır. Çünki üzr videoları özündə adətən təqsirləndirilən şəxsin islah edilməsini nə dərəcədə ehtiva edə bilər ki, əgər bu insanlar sadəcə üzr videolarını çəkirlərsə və bununla da bütün cəza sistemi artıq cəzalandırma metodikası artıq bitirsə. İkinci məsələ ondan ibarətdir ki, üzr videoları çəkilərkən və burada mən belə deyim, nitqimin əvvəlinə qayıtmaq istəyirəm ki, üzrxahlıq və barışığın əldə olunması eyni şey deyil. Üzrxahlıq bir insanın sadəcə öz peşmançılığını, səmimi peşmançılığını bildirməsidir. Barışığın əldə olunması isə iki tərəf arasında olan kommunikasiyasının nəticəsindən əmələ gələn bir prosesdir. Burada sadəcə üzr bildirilir, digər tərəf bu üzrü qəbul edə də bilər, etməyə də bilər və bununla artıq hansısa bir sosial ədalətin bərpasından və hansısa bir reabilitasiya xarakteri daşımasından söhbət də belə gedə bilməz. Bu kontekstdə əgər danışsaq, üzr videolarının həqiqətən də effektiv cəza metodu olmadığından da danışa bilərik. Və bir məsələ də vurğulamaq vacibdir ki, cəza növü kimi üzr videolarının istifadə olunması hansısa bir sosial ədalətin və ya islahın və ya çəkindirmə xarakterindən nail olmaqdansa, daha çox mövcud olan ictimai-siyasi status quo-nun saxlanılması üçün özünü büruzə verir.